Etti. Nizami Aciyev'in pressingi var idi ancak Coşkun topladı. Richard aldı meydanı. Görür Richard. Merkeze istikametlenir ötürmeni. Dani Quintana istikametine etmeyi bacardı. Dani Quintana. Dani Quintana rəqiblərindən sıyrılır. Xizanişvilini keçdi. Ötürmə edəcəyimi xeyir. Ötən mövsüm qeyd edək ki, bu stadionda keçirilən onlarda Inter, Qanatsalar, bütün bunlar səlbəttə ki, Inter futbolcuları müəyyən qədər psixoloji təsir göstərir. İndi görək, Rafi Əliyev topu ələ keçirdi. Abala Ramazanova ötürmə vermək olar. Sürətli bir oyuncudur Abala Ramazanov. Rafi yalnız indi topu ötürdü. Ramazanova qapı qarşısında daha bir ötürmə alacağız. Son anda Arif Daşdəmirov idi, səhv etməmsə bu. O topu meydandan çıxarır. İlk təhlükəli vəziyyət demək olar ki, 3000 azarkeşdən sonra milli çempionatda adətən tribunalarda azarkeşdən sayı az olur, amma buna baxmayaraq bugün Inter arenada ardısa 3000-ə yaxın azarkeş olar. 2500 belə deyək azarkeş olar. Abala Ramazanov indi Interin hücumunu davam etdirir. Onun ötürməsi Fuad Bayramova, ancaq İlqar Qurbanov araya girdi və topu komandasına qazandıra bildi. Təbii ki, bu da nədən irəli gəlir? Eldor mənə elə gəlir ki, çempionatımızın... Reynaldo Silva indi qapçı ilə özbəri çıxacaq. Reynaldo Silva qapçı ilə özbəri çıxır və isə maçlı. Reynaldo'nun qolu 1-0 Qarabağ öndədir. Çox gözəl uzun ötürmə və Reynaldo mənə gəldi ki, əvvəlcə topu Səlahət Ağayevin başı üzərindən tora göndərməyə çalışacaq, amma bunu etmədi, özü irəlilədi və dəqiq zərbə qap. Oyunun 10-cu dəqiqəsində hesab açıldı. İndi baxacaq epizodun təkrarına. Uzun ötürmə oyundan kənar vəziyyəti yoxdur. Reynaldo və ağır mərkəz müdafiəçiləri Xizanaşvili baxmayaraq ki, böyük təcrübəyə malikdir, amma çox ağırdır. Ötən mövsümdə biz bunu şahid olurduq. Yəni, belə ağır mərkəz müdafiəçiləri mübarizədə Reynaldo üçün əlinə yaxşı imkan düşür. Öz sürəti hesabına irəliləmək baxımından. Xizanaşvili həddən artıq ağırdır. Yəni, Vahid Əmirquliyev qaçır. Xizanaşvili isə geriyə oynayır. Səlahət Ağayev. Ağayevdən uzun ötürmə. Top Richard'da qaldı. Richard. Nizami'dən yaxşı sıyrıldı. Topu ala bilmədi ondan. Ağa ötürməsi Dani Quintana. İkinci qol mu gəlir Qarabağda və bu qolu qaçırır Qarabağ. Qarabağ bu qolu qaçırır. Interin isə şansı yanındadır. Nizami Aciyev. Elnur çox təhlükəli alındı. Bu epizod Interin qapısı qarşısında. Get-gedə aşıb görək Zahar Suanadze növbəti vəziyyətmə edəcək ya yox. Etiyyət oyunçular istiqamətinə baxdıqda Orxan Sadıqlı qapçıdır, Sərtan Taşqın, Zeyn Silva Kruz müdafiəçi, Məmməd Quliyev yarı müdafiəçidir. Samir Zərgərov, hücuma meyilli yarı müdafiəçidir Mirsahib Abbasov və Pəriz Fərcad Azar artıq meydanda. Çox şüman ki, Samir Zərgərov. Bəli, Samir Zərgərov ağla gəlir ilk həmlədə, ilk düşüncədə. Ötən mövsümü Qəbələdə keçirib bu futbolçu, əvvəllərdə Interdə olub, qapı qarşısı ötürmə başlar, bir zərbə, Ruslan Abuşov, çox gözlənilməz bir qol Ruslan Abuşovdan, həqiqətən də heç kimin rəsmi oyunda çəkərkənir, ötən mövsümü Qəbələdə keçirmişdir bu futbolçu, gəlib baxaq, Qarabağ müdafiəsi necə səhvə o verdi, Salcanda, əslində mən gözləyirdim ki, top digər mövqəyə ötürüləcək, yəni Abbas Suyanova ötürüləcək, amma İlkin Qırtımovun ötürməsi. Və Ruslan Abuşov topu qapı torlarına göndərir. Şeyç izləyə-izləyə qaldı topu, yəni heç bir reaksiya verə bilmədi Şeyçdə. Üçün daha real namizətdir, ancaq Abala Ramazanov da bura bilər. Canlı səddə 5 oyunçu var. Ruslan Abuşov zərbəsi var! Ruslan Abuşov! Abuşovun günü idi buyur. 2-1. Ruslanın günü idi buyur. Həqiqətən çox mükəmməl yerinə yetirir. Cərmə cərbəsini 2-1. Mahir Mədətov meydana daxil olmaq istəyirdi, amma bu planlı da Qurban Qurbanova, Ruslan Abuşov bir neçə dəqiqədə ləngitməli oldu. Çox mükəmməl. Abuşov bugün dubledir və oyunun qəhrəmanı demək olar ona. Amma bir şərtdə ki, Inter bu qələbə hesabını qoruyub saxlaya bilsə təbii ki. Mükəmməl göndərdi topu. Çox gözəl zərbə. Qapının sağına, qapçının sağına. Canlı səddə dəymişdi top. Ola bilsin ki, şeyçi ona görə komanda yoldaşlarını qınayırdı, günahlandırırdı. Bir daha baxırıq. Bəli, canlı səddə dəydi top. Ona görə də şeyçi üçün topu çıxartmaq çətin oldu. Ruslan isə bildik. 4 dəqiqə alab olunub ikinci sənsəs vaxtına. Reynaldo Silva. İkinci əzərbəni topu oynadı, aktif etməyə hazırlaşır Brazili altın bolçu. Reynaldo onun qapı qarşısı ötürməsi. Top qapının üstündən keçir. Hesabı bərabərləşdirmək üçün çox yaxşı imkan var idi. Michel idi bu. Michel fərqlənə bilərdi. Artıq hakimin ikinci isə əlavə etdiyi üçüncü dəqiqədir. İkinci sən əsas vaxtını əlavə etdiyi üçüncü dəqiqədir. Tələsmədən topu sakit şəkildə yavaş-yavaş oyuna daxil edəcək. Bu da təbiidir və hətta sarı vərəqə ilə də cəzalana bilər. Belə də olur. Əliyar Ağayev. Dəqiqə tamam oldu. Səlahət. Komanda yoldaşlarını irəli getməsini istəyir. Əliyar Ağayev oyunun başı çatdığını bildirir. Inter arenada Inter Qarabağı 2-1 hesabı ilə
məğlub edir Albuki Qarabağ 1-0.